26 fevral 1993-cü il Quşbaşı Sərt Qışın Qarlı Gecəsində erməni quldurları Rusiya ordusunun köməyi ilə Azərbaycan Xocalı şəhərini məhv etdilər. Aeroporta yaxın olan evlər dağıldı. Ermənilər əllərinə keçən nə varsa hamısını qarət edib, özləri ilə gətirdikləri yük maşınlarına yükləyib, Xocalı şəhərindən göndərildilər. Ermənilər görməmiş və şəriklə insanları məhv edirdilər. Bundan sonra 26 fevral Xocalı bizim üçün kədərli matəm günü kimi qəbul ediləcəkdir. Günəş, nədə yanırsan, nədə alınlanırsan, niyə dalanırsan? Nəticəsində 63 uşaq, 106 qadın, 72 qoca və qarı olmaqla 613 nəfər Xocalı sakini qətlə yetirildi. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirdi. Əlində silah tutan dursun ayağa. Bəsdir bu dünyanın qulu olmuşuq, bir az da vətənə qulluq eləyək. Belə getsə bir gün bitəcəyik biz, itirə-itirə itənlər kimi dünyanın içində itəcəyik biz, Adəmdən bu dünya itənlər kimi. Xocamı mənə ver, gənciyim qalb orada, ayaq yarın qaçdığım, torpağım qalb orada, Xocamı mənə ver. Bax, baxsam qalb orada, heç zaman unutulmayan xatirəm qalb orada, Xocalımı mənə ver. Anam tək qalb orada, nə zamandır görmürəm, məzar qalb orada, Xocalımı mənə ver. Dostlarım itib orada, indi mənasız olan həyatım itib orada, Xocalımı mənə ver. Şəhidlər ölüb orada, adına vətən dediyim, Xocalım qalb orada. Külahsız insanların məhv olmasına, o gecə ağladı ulduz da, ay da, təbiət özü də qara geyindi. Bir tək ermənilər güldü sevindi, erməni bir quduz itirmiş Allah, insanlığı qadını itirmiş Allah. Öldün ölümünlə, uzaldın əskər, xalqımız hər zaman qədrini bilər, şəhidsən, uca bir zirvədəsən, bu xalqın hər zaman ürəyində. Sən əsrin vəşiliyini eyə düşmən bizə. Hamilə qadınların sancı süngizinizə. Ey Ali, baş komandanı səslənirəm mən sizə. Ey Ali, baş komandanı səslənirəm mən sizə. İzin verin, qoy gedim düşməndən qisas alım, qodalım, can qodalım. 6 gün uzunla meşədə qaldıq. Gecənin qaranlığında nələr çəkdik. Gecə meşənin soyuğu vahiməsi. Erməni qorxusu yazıq qızının bağrını yardı. Nakan balam, nakan balam. Dözmədi bu məşəqətə. Keçindi. Donmuş halda qızının yanına oturdum. Azı göz yaşları tökdüm. 20-ci yaşı vardı diğer paramin. Aparın, aparın məni Xocalıya. Mənim dərmanım Xocalıdadır. O yurda qaytarın məni. Qızın meydində nicarana maxı. Əzəldən əl atıb, böhtanı əşə. Çaqqallar toplaşıb, gül çəlişirə. Matənə büründü, yub birdən-birə. Ötüşdü bir gəmli Nəsim Xocalı. 26 fevral, o mənfur gecə, nələr gətirdi Azərbaycana, qərinlər keçə, əsrlər keçə, tarix bağışlanır onu vicdana. İstə Allah da ki, itməyək da, zülmətdən çıxaraq gedək Allaha. Allahım, nəzər sal, kömək et bizə, qoyma gəl nəsrlər belə söyləsin, düşməyək.